Salam, her vaxtınız xeyir olsun değerli Kanal 3 izleyiciləri. Kanal 3 efirində 20 fevral tarixində canlı bağlantımızı sizə təqdim edirik, əziz dostlar, değerli izleyicilerimiz. Əziz dostlar, bugün çox maraqlı qonaqlarımız var və bugün gerçəkdən elə bir mövzu haqqında danışacağıq ki, mən düşünürəm ki, cəmiyyətimizin bütün təbəqələri üçün olduqca böyük önəm kəsb edir. Bugün qazilərimiz haqqında danışacağıq. Bugün şəhid ailələri haqqında danışacağıq. Bugün nəinki təkcə Azərbaycanın, Türkiyənin də, qardaş ölkənin də qaziləri haqqında da danışacağıq. Türkiyədə qazilərin, şəhid ailələrinin durumu necədir? Biraz da müqayisə edəcəyik. Əsas qaya budur. Qazilərimizi, şəhid ailələrimizi hər hansı bir fondların, özəl şəxslərin, ayrı-ayrı şəxslərin ümidinə buraxmaq doğru deyil. Bundan ötürü dövlətin öhdəsinə düşən vəzifələr nədir? Bax, bununla bağlı danışacağıq və çox dəyərli qonaqlarımız var. O qonaqlar, əslində qonaq da sayılmaz. Onların uzun illər qazilərimizə, şəhid ailələrinə təmənnasız xidmətlərinin şahidi olmuşuq. Və istəyirik ki, onların fikirlərini eşidək. Nə etməliyik bu zəmində? Hansı təkliflər var? Niyə qazilərimiz ehtiyac içində yaşamalıdır? Niyə şəhid ailələrimizin problemi olmalıdır? Niyə şəhid ailəsi öz problemlərini ictimailəşdirir? Ondan sonra onun sorağına gedirlər. Bax, bütün bu suallara təxminən bir saata qədər verilişimizdə cavab tapmağa çalışacağıq. Qonaqlarımız sizə təqdim edirəm. Milli Mədəniyyətin Təbliğ İctimai Birliyinin sədri Şəhriyar Cəfərova hal-hazırda Bakıdan canlı bağlantımıza qatılır. Şəhriyar xanım, salamlayıram. Qardaş Türkiyədə yaşayan iki dəyərli soydaşımız var hal-hazırda canlı bağlantımızda. Vəfa xanım Aktuğ, Vəfa xanım Üç Ünsür dərnəyinin başqanıdır. Biz də dəyərli Hüseyin Vəliyev, Hüseyin bəylə Bursa'dan biz tanışıq. Hüseyin bəy Cimazder dərnəyinin başqanıdır. Üç qeyri-hökumət təşkilatının təmsilçisi, biri Bakıda, ikisi də qardaş Türkiyədə yaşayan soydaşımızdır. Birlikdə qazilərimizlə bağlı danışacağıq, şəhid ailələrimizlə bağlı danışacağıq və bu problemdən hansı çıxış yolları var? Təxminən hər kəs bir 15-20 dəqiqə danışa biləcək. Öncə Jale xanımdan başlayaq elə, çünki mən Jale xanımın fəaliyyəti haqqında daha geniş məlumata malik olduğum üçün və problemi bu şəkildə qoyuruq ki, niyə şəhid ailələri, qazilər ayrı-ayrı şəxslərin yardımlarına ümid etməlidirlər. Bax, bu şəkildir. Bu aslında problemdir. Mən istəyərdim ilk öncə Jale xanımı eşidək, sonra hörmətli Hüseyin bəy və Vəfa xanımı eşidəcəyik. Təşəkkür edirəm. Mən də bütün tamaşaçıları salamlayıram. Eləcə də bizim dəyərli soydaşlarımız artıq çox isti münasibətlərimiz yaranıb bir neçə aydır Hüseyin müəllimlə, Vəfa xanımla. Mən belə deyərdim. Deməli, bəşəriyyətin əbədi və əzəli mövzusu var. Vətən mövzusu. O yerdəki vətəndən danışırıq. Mütləq orada qazilər, şəhidlər və bunların böyüyü başa çatdıqları ailələr və özləri dünyalarını dəyişəndən sonra və yaxud qazi halına gəldikdən sonra bunların ailələri və ailələrində yaranan vəziyyət ilk öncə nəzərimizə gəlir. Bilirsiniz, son illər, xüsusən də son aylar Azərbaycanda qazi, şəhid ailələr mövzusu gündəmi zəbt edir. Və deyim sizə ki, qazi kəlməsi, şəhid ailəsi sözü də hamı tərəfindən bir mənalı qarşılanmır. Bu ailələrin adları gələndə deyək ki, eləsi var ki, eşitmək belə istəmir, deyək. Eləsi var ki, az qalır ki, evində nəyi varsa gətirsin desin ki, aparın verin bunu qazilərə, aparın bunu verin şəhid ailəsinə, tək ki onlar ehtiyac hiss etməsinlər. Ancaq biz böyük bir dövlətdə, varlı bir dövlətdə yaşayırıq. Azərbaycan yeri gələndə dünyaya meydan oxuyur ki, neftin belə, qazın belə və s. Bunlar olmasa belə, olmasa da belə qazi problemi, qazi məsələsi, şəhid məsələsi
dövlətin, dövlətlərin prioritet məsələlərindən biri və birincisi olmalıdır. Bilirsiniz, siz başlayanda dediniz, mənim fəaliyyətimlə bağlı və çox dəyərli Hüseyin müəllimi, Vəfa xanımın. Bəli, mən bacardığım qədər 91-ci ildən bu yana bacardığım qədər şəhid ailələrində, qazi ailələrində olmağı, onlarla ünsiyyətdə olmağı özümə mənəvi borc bilirəm. Və bu, bilirsiniz, hər dəfə deyirəm, nə etsək dəryada bir damla etməz. Və bu illərin təcrübəsim deyim, bu illərin münasibətimi deyim, nə deyim, bir mənalı şəkildə mənə göstərdi ki, sübut olundu ki, məsələn, özüm üçün deyirəm, hər şeydən öncə bu ailələrə mənəvi dəstək lazımdır. Ən birinci. Bilirsiniz, bir şey xatırlatmaq istəyirəm. 91-92-ci ildə mən orta məktəbdə dərs deyirdim. Şagirdlərimi vaxt aşırı valideynlərlə birgə yığardım. Gedərdi travmatologiya institutuna. Bəzi xəstəxanalara hansı ki qazilərimiz ora gələrdilər, gətirərdilər. Siz inanırsınız, bacardığımızı aparırdıq. Hərə evindən nəsə alardıq, aparardıq. Onlar birinci kəlməsi o olardı ki, müəllimə, siz özünüz gəlməsiniz, başqa heç nə istəmirik. Yəni, birinci onlar nə istəyirlər? Üzr istəyirəm, qayğı, diqqət, saygı istəyirlər. Bax, ən birinci budur. Sonra, indi biz bilirik ki, ikinci Qarabağ müharibəsindən sonra saysız hesabsız qazilərimiz var. Saysız hesabsız. Bilirsiniz, siz bir cümlə işlətdiniz Rüfət bəy, dediniz ki, dövlətin nəzarətində olmalıdır. Mən də onu dedim. Bəli, amma ən böyük faciələrimizdən biri, bilirsiniz nədir? Məsələn, mən biri var eşitmişəm, amma biri var şəxsən tanıyıram ki, bizneslə məşğul olurdu, indi əlini ayağını bağlayıblar bu adamın, hansı ki biznesi, yəni normal bizneslə məşğul olan vaxtı ürəyinin hökmü ilə, belə deyək də, heç kəsə reklamsız, zatsız şəhid ailələrinə, qazi ailələrinə yardım eləyərdi. İndi nə ediblər? Elə şərait yaradıblar ki, Azərbaycanda ümumiyyətlə normal biznesi də imkan yoxdur. Sözü də deyə bilmirsən və bu ailələrə yardım eləmək çox çətin olub. Mən sizə bir iki misal deyə bilərəm, hətta özümlə bağlı ki, yardım aparmışam, adın çəkməyəcəm hansı ailəyə. Xəbər tutublar, o da bilirsiniz, bir növ ailənin, belə demək mümkünsə, sadəlövlüyündən olub. Zəng gəliblər ki, bizə indi filan təşkilatdan bir xanım gələcək, bir iki üç nümayəndə ilə. Məndən qabaq başımın üstünü alıblar ki, sizə kim icazə verib? Siz niyə gəlmirsiniz? Bax, bunu mən heç yerə başa düşürəm. Özləri yardım edirmi? Baxın, belə bir sualı da belə qoymuşuq. Ehtiyacı olan qazinin, şəhid ailəsinin, şəxslərin yardımlarının ümidinə buraxmaq doğrudurmu? Bax, mən bu sualı belə qoyuram. Əgər onlar ehtiyacları yoxdursa, hə, tamam, gəlsinlər desinlər ki, biz hər şeyi təmin eləmişik. Yox, siz ehtiyac içində olanda yardım aparırsınız. Daha sonra da gəlirlər, deyirlər, niyə edirsiniz? Bax, sual da buradan doğur. Və mən sizə bir şey deyim, Rüfət bəy, mən özlə o ailəyə getmişdim. Düzdür, mən içəri keçdim biraz keçəndən sonra. Mən o ailəyə getmişdim ki, o ailədə, deməli, 12 ildir ki, qazimizin bir ayağı yoxdur, protezdi və gözünün yaşını tökdü. Təsəvvür edirsən, sən qarşında oturub, az qala sənlə yaşıd olan bir insan. Kişi də axı bu, mənliyi var, şəxsiyyəti var. Deyir Zalə xanım, 3 ildir ki, mən artıq bilmirəm neyim. Hər il komissiyadan keçməyə bizi məcbur edirlər və olsun komissiyadan keçək. Hökm edir ki, aç ayağımı baxım. Deyirəm, mən başa düşə bilmirəm. Bəyəm bu ağac idi ki, kəsmişdiniz ki, yenidən bitsin. Bu bədəndir.
Kağızda da yazılıb ayağım protezdir. Məni niyə hər dəfə belə? Axı mən özümü diskomfort hiss edirəm. Özümdə bir narahatçılıq hiss edirəm. Bax belə hətta deyir belə aşağılayıcı sözlərlə təhqir elədilər məni. Baxın bəli. Belə münasibətdə var. Təəssüflər olsun. Cəlil xanım, icazənizlə mən istəyərdim eyni sualla Vəfa xanıma da müraciət edeyim. Sonra Hüseyin bəyə də analoji sualla müraciət edəcəm. Vəfa xanım, uzun illərdir siz də qardaş ölkədəsiniz və mənim bildiyim qədər siz də Hüseyin bəy də bərabər çalışırsınız, eyni platformada çalışırsınız. Yəni fiziki qüsurunuzun olmasına rəğmən mən bunu ona görə deyirəm ki, bir görk olsun cəmiyyətə ki, Vəfa xanım özü çox ağır amputasiya əməliyyatları keçirib. Onunla belə daim qazilərin, şəhid ailələrinin yanındasınız. Mən istəyərdim ki, biraz fəaliyyətiniz barəsində deyəsiniz, Kanal 3 efiri də Azərbaycan tamaşaçısı da sizi tanısın. Hansı dərnəklərdəsiniz və qardaş ölkədə şəhid və qazi ailələrinə münasibət necədir? Onu da sizdən eşidəcəm və təbii ki, Hüseyin bəyə də öz ekskluziv sualım olacaq. Səs asın lütfən. Öncəliklə bu mövzu ilə bağlı program açdığımız üçün sizə təşəkkür edirəm. Gerçəkdən də gündəmdə olan bir mövzu və bu mövzu haqqında nə qədər danışılsa o qədər gözəl olar. Bəzi insanların bəsirətləri bağlıdır. Bilirsiniz, nə qədər eşitsələr də, görsələr də duymamazlıqdan, görməməzlikdən gəlir. Amma biz duyarlı insanların vəzifəsidir. Onlar bilməsələr də, görməsələr də zorla göstərək həqiqətləri. İkinci Qarabağ müharibəsindən sonra biz də qürbətdə yaşadığımız üçün, yəni Azərbaycanda olmadığımız üçün biz də çox burada sıxıntılar, maddi mənəvi çəkdik, qalbimizdə, ruhumuzda orada oldu. Daha sonra qazilərimizin ilk Türkiyəyə gəldiklərini eşitdiyim zaman birinci vəzifəmiz onlarla ilgilənmək oldu. Açıqçası birinci üzüntümü ifadə etmək istəyirəm. İlk dəfə qazilərimizin yanına getdiyim zaman mən çox fərqli bir ssenari gözləyirdim. Bir fərqli bir ortam, aşırı gözəl bir baxım, onların heç bir şeyə ehtiyacı yoxdur. Ruhən, mənən çox gözəl səviyyədədir. Çünki Azərbaycan xalqı gerçəkdən də iqtisadi olaraq da, siyasi olaraq da yaxşı bir məqamda olan devlətlərin arasında olan bir devlətdir. Mən bu qədər zəif bir şey düşünmürdüm olacağını, amma o qədər acınacaqlı bir durumdalar ki, bunlar həm xəstəxanada müalicə alırlar və bilmirəm fondun ismini də çəkmək istəmirəm. Qazilərimizlə məşğul olan fondun aylıq onlara verdiyi 200 dolar məbləği çox yüksək bir rəqəm olaraq göstərərək dövlətə və insanlara şamil etməsi çox üzücü bir haldır ki, burada qazilərimiz ağır qazilər müalicə oldu. Hani bilirsiniz çoxsu onurğadan, sinə qismindən aşağıya qədər felç olan xəstələrdir ki, sadəcə bunların dərdi yeriməmək deyil. Yəni bir çox özəl baxımlarını eləyə bilmirlər. Bunları da əlbəttə ki, maddi güc lazımdır onları qarşılasına. Sadəcə baxı, təmizlik və öz baxımı elə 200 dolar pul eləyir. Bu Türkiyə qazilərimizlə qiyasladığımız zaman gerçəkdən də Türkiyə Cumhuriyyəti şəhid ailələrinə və qazilərinə o qədər diqqətlidirlər ki, qazi evindən çıxıb bir yerə getmək istədiyi zaman bələdiyyə telefon açır. Məsələ, deyəlim ki, maşını yoxdur. Bələdiyyə telefon açır ki, mən bir yerə getmək istəyirəm. Dövlət həmən bələdiyyə ona bir araç yanında rəfaqatçı da göndərir ki, bu qazini müəyyən yerə götürsün. Getdiyi yerdə dövlətin yerləri var, yemək içmək istəyirsə onlar hamısı bedava. Evində məsələ məni kimi ağır amputasiyası olan insan evində bir bardaq dahi yıkamır, onu dövlət təsis edir. Bizdə bu sistemlər yoxdur. Mən Azərbaycanda, yəni 3 yaşından bəri iki ayağımı itirdiyim üçün mən bu sistemləri bilirəm. Ömür boyu da gözüm həm qapıda, həm pəncərədə olurdu ki, bəlkə yəni qohum əqrəbə heç bir kənara dövlətin bir nümayəndəsi bəlkə mənim qapımı çalar, deyər ki, bu evdə ağır əngəlli var. Maalesef onu görmədik, hələ də elə davam edir. Əslində bilmirəm, bizim yəni dövlət insanlarını bir kənara qoyuram. Mən elə hesab edirəm ki, bizim millətimiz duyarlıdır millət olaraq, xalq olaraq, amma bunu daha prioritet hala gətirmək lazım. Yəni bu şey zəh gəldi. Səsim gəldi. Bəlirli dövlət insanları vəzifələrə gəlmədikləri zaman qurumlar başına, məsələ
hər hansı bir qurumun adını çəkmək istəmədim. Onlara birinci insani keyfiyyətləri öyrətmək lazımdır. O insanlarla necə davranmaq lazımdır? Kalbi kırıq olan, mənəviyyatda sıxıntılar yaşayan insanlarla necə fikirləri, necə sual vermək, necə fikirlərini dinləmək lazımdır? Maalesef bunlar verilmir. Sadəcə vəzifəyə gəldi mi, masa başında oturdu mu, bu qədər yetərlidir. Halbuki devləti, bir devləti ayaqda saxlayan onun fakiri fukarasıdır. İnanın ki, zəngin və bürokrat insanlar deyildi. Yəni biz aşağı təbəqəni insanların oylarından, səslərindən bəlli yerlərə çatdılar. Biz insanlar çox önəmliyik. Biraz konuyu dağıtdım qazilərimizə gəlincə. Dediyim kimi, yəni burada çox üzücü hallardır. Bunların sadəcə fiziksel, onların nə ayaqları geri gələsidir, nə də o kolyaskadan hansısa bir ayağa qalxacaqlar mümkün deyil. Çünki onurğa ilikləri çoxsunda zərbə almış, çoxsu beyin əməliyyatı keçirmiş. Bunlara yönelik bir il yarım da qazilərimiz burada dinlər olur. Yəni mən çox yerə təklif verdim, amma maalesef heç bir nəticə almadım. Bu qazi müalicə aldıqdan sonra Azərbaycana qayıdacaq və getdiyi zaman daha pensiyaları da yoxdur. Yəni Dövlət Sosial Müdafiə Fondu deyir ki qazilərimizə, siz müalicənizi bitirin, gəlin sonra komissiyadan keçin. Çox təklif verdik. Dedik Dövlət Sosial Müdafiə Fondundan iki nümayəndə gəlsin, burada 20-30 qazimizi görsün. Düşünün, təklifə baxın. Siz Azərbaycana qayıdın, biz siz orada müayinə edək, sonra verək. Ya bunlar torpaq üçün savaşan insanlar. Bunu hansı vicdanla, hansı ürəklə, hansı zeyniyyətlə deyə bilərsiniz? Bu insanlar saatlərlə, günlərlə bir dörd divar arasından çölə çıxmayan bir insanlardır ki, vücudlarını itirmişlər. Çoxsunun danışmağı yox, gözü görmür, əli tutmur. Yəni o qədər problemləri var ki, bunlar getdikdən sonra da həyat güvəncələri yoxdur. Dövlətin verdiyi 280 ya da 300 manat pensiya təqaüdlə keçinməyə məcbur qalacaqlar ki, o da, yəni dedim, sadəcə təmiz... qiymət deyil bunlar. Ayrıca, yəni devlət burada sadəcə onların fiziki müalicələrini, fizik tədavilərini müalicə edəcək büdcə ayırır. Amma onlardan çox daha önəmli bir məsələ var ki, bunu mən çox yerdə deyirəm, amma bir nəticə ala bilmirəm. Bir ağır kanser xəstələrinə belə ilk həkim nə deyir? Kemoterapiyadan öncə də, əməliyyatdan öncə də deyir, moralinizi yüksək tutmanız lazım. Bir insanda moral olmadığı sürəcə dünyanın hansı terapisi olursa olsun qarşılıq gözləmir ki, bizim uşaqlarımız, bizim o gənclərimiz, çiçəkləri burunda olan gənclərimiz, onlar hamısı mənim başımın tacıdır, onların moralləri yerlər altındadır. Çünki onlara o dəyər verilmir. Biz siz o insana dəyər vermək, onların səsimi dərəcə... eşidirsiniz mi? Bəli, bəli. Bu, mən özüm də İstanbulda olanda gördüm. İstanbulun ayrı-ayrı xəstəxanalarında qazilərimiz var. Bax, sizin ilgiləndiyiniz, sizin deməli, belə deyək, şəfqət göstərdiyiniz o qazilərimiz nə qədər var? Türkiyədə neçə qazimiz var? Təxmini hesablayın. Ya məsələn, siz neçə qazi ilə məşğul ola bilirsiniz onların problemlərlə? Yəqin ki, Azərbaycan 44 günlük savaşın qazilərindən söhbət gedir. Elə deyilmi? Evet. Bax, indi gedənlər var hal-hazırda. Bəzisi ailəsinin yanına gedir. İndi 3 nəfər getdi biraz havası dəyişsin deyə. Yəni 25 qazi netdir hal-hazırda. Bursa'ya çox devamlı, yəni hər həftə gedəmədiyim üçün orada da 6-7 nəfərimiz vardı. Bəziləri ayrı. Yerləri bəzən dəyişir. Bursadan bura gəlirlər, Kocaeli'dən Bursa'ya gedirlər. Müalicələrin səviyyəsinə görə dəyişir. Amma net olaraq 25 qazimiz var. Ağır qazilərdən bahsedirəm. Spinalini xəstələr. Morallara çox düşük. Rüfət bəy, bunların yanında, yanı sıra biz Azərbaycan hər ailədən bir qazi getdisə, o tək qazi deyil. Onların ata-anası da qazidir. Onlar moral olaraq qazidir. Siz inanırsınız, mən isimlərini çəkməyəcəm. Yaxın bir dönəmdə, yəni Hüseyin bəy, sizə demişdim, bir 20 gün olar bir qazi anası intihara təşəbbüsdən qurtardıq biz onu. Dayana bilmir. Ana üçün çox ağır bir məsələdir ki, yəni bilmirəm, axılıma gəldikcə gərçəkdən də çox artıq dərəcədə duyğulanıram. Dediyim kimi, bir ailədən bir qazi çıxmır. Onun anası da qazidir. Çünki o acını ana iki dəfə artıq yaşayır. O qazimiz sadəcə vücudunla, öz bədəninlə ilgili, öz moralinlə ilgili əziyyət çəkirsə, bir düşünün ki, ana öz evladını gördüyü zaman hansı hisslər keçirir. Bunlar çox ağır bir məsələlərdir. Onlara da yönəlik çox reabilitasiyalar eləmək lazımdır. Onlarla ilgili çox çalışmaq lazım. Mən özüm elə bir ailədə böyüdüyüm üçün bilirəm, anam hər zaman, yəni biraz
bizde biraz fərqliydi. Utanırdı, gizlədirdi, istəmirdi, deyirdi herkes deyəcək ki, bu uşağı niyə məktəb aparır, bu uşağı niyə insanlar içərisinə çıxarır. Bu analar da yəni fikirləşir ki, mənim oğlum getsə artıq işləyə bilməyəcək, həyat güvəncəsi yoxdur, bəlkə ailə qura bilməyəcək, həyatda heç bir şey. Mən deyir, məsələn, bir, o kriz geçirən ana üçün isə qısa bir şey danışmaq istəyirəm. Dedim ki, niyə belə düşündün? Sən olmasan o da yaşaya bilməz. Deyir, elə ona görə dayandım. Yəni yaşasa nə olacaq? Mən onu anlaya bilmirəm. Mən öldükdən sonra o necə yaşayacaq? Çünki gerçekten de o anası olmasa o qazimiz hayatta tutunacak hiçbir şey. Çünkü el de tutmur, kol da tutmur, ayak da tutmur. Çok çetindi. Buna ilgili çok şey var. İnan ki danıştıkça tema çok geniş açılır. Hüseyin Bey de işini bakalım. İlerleyen dakikalarda yani ki bize suç dolar lazımdı. Biz bunları demeyiz. Bakın ülkenin böyle bir prezident aparatı var. Prezident aparatında da çoklu şöyler var. Ülkede 30'dan altı nazır var, komite var. Ülkede 125 deputat var ki halka indiye kadar hansının xeyrini deyip onlardan 6'sı görev aldı. Ülkede çoklu fondlar yarattılar. Dediniz Şah fondu var, Araba Dirçeliş fondu var. Ki devlet niye halkdan yığılan pullarla gelip gazisini yardım edemez. Qeyd ettiniz, belediye var. Ülkede icra strukturları var. Niye bilirler? Ben hürmetli Hüseyin Bey'i Bursa'da Azerbaycan adına faaliyetlerinden tanıdım. O da bizi izleyip, onu izleyip. Xüsusilə Bursa'da Polat Həşimov adına parkın açılmasında yani Hüseyin ben müstesna rolü teşekkür ederim. Polat Həşimov bizim için tek general değil. Polat Həşimov şehit değil. Polat bizim için gelmiş Azerbaycan'ın çağdaş tarihinde etap olmuş. Azerbaycan'da bir modeldir ki bizim de böyle bir generalımız var. O general ki bizim milletin evlatları ondan 6 ay kabak ülkenin bir terörcü generalına iktidaya girdiler. Artık bizim özümüzün generalımız var. Gururumuz Polat bizim. Hüseyin Bey size teşekkür ederim. Bu durumla bağlı sizin fikirlerinizi bildirmek isterim. Buyurun Hüseyin Bey. Akşamınız xeyir olsun Rüfət müəllim, Jale Hanım. Sizlerin şəxsinizdə bütün Azərbaycanın öncelikle şehit ve gazi ailelerini salamlayıram. Onların karşısında baş eğirəm. Allah'tan gazilerimize uzun ömür, can sağlığı. Şehit ailelerine de Allah onlara rahmet eylesin. Onların ruhu şad olsun. Ve bizim boynumuzun borcudur ki onların ruhunu şad eləyək. Onlar hansı amallarla getmişler? Şimdi sizler de dediniz, o az önce Vefa Hanım da söyledi ki onların burada o gazilerimizin burada durumunu gördükçe gerçekten de insan ister istemez. Ben de yaşça öyle bir yaştayım ki bizim Azerbaycan'ın o büyük vatan muharebesi sonrası 1941-45 sonrası şehit ve gazi ailelerinde büyümüş bir insanım. Ona göre bana çok yakındı bu mevzu hakkında hem köhne hatırelerimi de göz önüne alarak bir fikir yürütmek isterdim. Ve sizlere sonsuz teşekkür ederim. Böyle bir son derece aktual mevzunu gündeme getirdiğiniz ve benim de fikrimi sizin vasitenizle seyircilerimize bildirmekte büyük bir şerefli iş gördünüz. Allah sizden razı olsun Rüfet Bey. Ve bugün ben Bursa'da Türkiye Gaziler ve Şehit Aileleri Vakfı'nın başkanı Fikri Bey'le de görüşmüş olduğum Fikri Özder. O da Kıbrıs gazisiydi. Bir saat onun da yanında oldum. Böyle sağ olsun Jale Hanım da hemen anda aramıştı. Onun da fikirlerini öğrenmiş oldum ve ümumileştirip de öz fikrimi sizlerle, sizin vasitenizle de hem şehit gazi ailelerinden hem de Respublika İctimaiyyatı'yla Buyurun, paylaşmak Hüseyin Bey. isterdim.
Buyurun. Türkiye'deki gazilerin, şehitlerin, şehit ailelerinin durumu bizim için çok önemliydi. Bəli, Elimizde bəli. oynayan. Mən Rüfət müəllim, mən qazilərimizin bura gəlməsindən bir həftə öncə də xəbərim olmuşdu ki, Bursa'ya gələcəklər qazilərimiz. Bəlkə də hər gün gedib gəlirdim, öyrənirdim, zəng gəlirdim, özüm də gedirdim və keçən il mart ayında onlar gəlmiş oldular. 12 qazimiz gəlmişdi Bursa'ya. Və qazilərimizin də rəfaqatçıları indi qardaşı, anası, bacısı, atası onlarla bərabər idi. Və sürekli olaraq demək olar ki, elə hər zaman biz Vəfa xanımla bərabər hərəkət edirdik. İstər Bursa'daki, istər də bir arada Ankara'daki qazilərimizin də yanına gedirik. Və onlar da çox deyirdi ki, ki Hüseyin müəllim, bizim dərdimizi eşidən yoxdur, bizim dərdimizi eşidən yoxdur. İndi buradan kimə deyəsən? Mən indi Azərbaycandakı qurumlara bir neçə dəfə açıqçası təkliflər vermişdim ki, burada Azərbaycan Dərnəyi adı ilə, aha, mənə elə bir sözlər söylədilər ki, açıqçası ikinci dəfə mən zəng də eləməyə özümə rəva bilmədim. Qardaşım, mən gücüm çatırsa aparım, məsəl üçün gücüm çatan köməkliyi eləyim, amma bir daha mən o Azərbaycanda bu işlə bağlı qurumlara müraciət eləməyim. Cürbəcür problemlər oldu. Buradan yəni Azərbaycanın qazilərimizi təmsil eləyən, şəhidlərimizi, ailələrini təmsil eləyən qurumların bir neçə dəfə mən müraciət elədim və son dərəcə mənfi cavab aldım. Halbuki mən burada yerində hər gün gedib gəlməyə də istərdim də onlarla və eləyirdim də gücüm çatan, məsəl üçün ki, şey müəllim, könlümüz tar istəyir, tar səsi eşitsin. Məsəl üçün, könlümüz deyək ki, bir Azərbaycan yeməyi istəyir. İndi gücümüz çatandan onu təşkil eləmişik biz. Gücümüz çatan Azərbaycanlı ailələrin vasitəsilə hər nəysə. Amma bu fərqli şəkildə olmalıdır, Rüfət bəy. Çox təəssüflər olsun ki, ilgi son dərəcə yetərsiz oldu, son dərəcə yetərsiz. İndi mən sizə bir şey söyleyeyim. Türkiye'de indi televizordan sizler daima bizim halkımız hamı görür de Türkiye'de gazi ve şehit ailelerini mesela için nece şehit olunca da devlet rehberinden tutmuş, nazirlerinden tutmuş, valisinden tutmuş, belediye başkanından tutmuş nece bir gazi ailesinin yanında bulunmağı bir şeref hissediyor. Onlarla beraber, onların acılarını paylaşmak. Benim böyle bir fikrim var Rüfet Bey. Ümumiyetle bir ulusu, bir milleti, bir vatanı yaşadan onun doğru zamanda doğru karar almış nice diyorlar komutanlarıdır. Bir. İki. Onun şehit ve gazileridir. Ki ulus ve millet ve vatan onların sayesinde mevcuttu. Biz bugün eğer rahat nefes alabilirizse ilk önce onlara belki de atamızdan anamızdan daha çok atamız anamız tamam dünyaya gelmişiz ama biz ilk öncelikle şehit ve gazi eğer rahatlığımız için şehit ve gazi ailelerine biz borçluyuz ve bu borcu da Şüphesiz, bir şüphesiz, insan şüphesiz. kimi kaytarmalıyız. Ve üç, bir de dedim bir, doğru zamanda doğru kararlar almış komutanlar, komandirler, yöneticiler. İki, şehit ve gazi aileleri. Üç, onun aydın insanları. Eğer bugün, benim ümmetle böyle bir sözüm var Rüfet Bey. Eğer bu dünyada bir tane uşağın bir damla gözyaşı varsa vallahi ben özümü günahkar hissediyorum ki bak ben adil insan niye neyse görmemişim ki bak bu halbuki bu dakika dünya kan ağlayır her yönden bir bela adil dünyada bir bela adil insanlar var bir bela ne bileyim neler var neler var neler var ama kan tökülür kan tökülür kan tökülür yani
alim değilsen, kitap değilsen ne kadar, hangi kimi ağzını açsa ne diye dürüstlükten danışacak, vatandan danışacak, bakak görek ne eylemişsen ki bu ne diye savaşın önünü bir damla, Kuraç savaşı bir damla gözyaşını olmaması için neler eylemişsen. Memnun Şimdi olabilirsem. Hüseyin Bey, büyük bir çok teşekkür ederim belki size. Yani ben bir söz de diyeceğim Rüfet Bey. buyurun, Ve buyurun, ben buyurun. çok isterdim ki böyle bir teklifi de biz Azerbaycan Milli Meclisi seviyesinde gündeme getirirse çok güzel olardı ki ümmetle bu Türkiye'de böyle bir şey var. Göç nişanı şehit atası, şehit anası diye bu ne diye ancak atası ve anası için ben bunu bir nice ziyalı yoldaşlarımızla da Azerbaycan'da onlar da söylemişti ki çok güzel bir teklifti. Türkiye'de var böyle bir şey. O görüşlerde onlar da göç nişanla gelirler ki atası veyahut da şehit anası. Benim fikrimce böyle bir gündeme getirmek olar ki Azerbaycan'da da Milli Meclis böyle bir teklifi ileri sürsün, hazırlansın. Biz bir millet ki de millet değil, burada gör götür dünyasıdır. Böyle bir teklifin Doğru. Biz bir değerlendirmesini en millet, iki hürmetli devlet değil Hüseyin Bey, ama Türkiye'de şehit ailelerinden de Vefa Hanım çok meraklı bir fakt dedi. Gazi di, belediye müracaat edilir ki ben hansısa sefere gitmek isterim. Azerbaycan'da böyle bir şey var mı gerçekten? Yok. Azerbaycan Milli Meclisi o şehit ailesinin gaziye o nişanın verilmesiyle bağlı. Azerbaycan hakimiyetinde böyle siyasi irade var mı? İstiyorlar mı bu institut daha da aktif olsun? Belki siz değilsiniz hürmetli Jale Hanım. Sizin illerde milli medeniyetin tebliğiyle bağlı külünü vurursunuz. Var mı böyle bir irade? Jale Hanım, ses açın. Eşitleksin. Çok dikkatle dinledim, heyecanla dinledim. Aziz Vefa Hanım'ı ve değerli Hüseyin Müellim'i. İnanırsınız böyle direkt damarımda kanım dondu. Siz danıştıkça. Bilirsiniz en dehşetlisi odur ki, Rüfet Bey, bütün bunları, yani bu sadalanan fakları, ağrı acıları onlar bilirler. Sadece ve sadece yerlerinde değil o adamlar. Bu adamlarda vatan taassupkeşliği, bu insanlarda vazife mesuliyeti, bu adamlarda vatan sevgisi yoktu. Bunlardan biz ne isteyirik? Ve mümkün olmayacak. Bay Hüseyin Bey dedi ki bir insanın gözünün yaşını kurutmak meselesini, belli. O bizim o dinimizde de var. Eğer bir insanın ağlıyorsa, bir insan açdı, yalavaçdı, sen evinde rahat yatırsansa, demek sen ümmetle insan değilsen. Halbuki Saat söhbet gaziden gelir, şehit ailesinden gelir. Öyle değil mi? böyle, siz tesavvür edirsiniz, güzel dedi, Vefa Hanım da güzel dedi. Bu gazinin tekçe problemi değil, ya ağrısı değil. Onunla beraber onun atası, anası, azizleri, yakınları, hele evlatları varsa evlatları. Diye ki bir ülkede defalarla görmüşük. Bir tayyare kazası olur. Aylarla bu ailelerde hekimler, xüsusi hekimler var, psikoloji bunları böyle deyək de, rehabilitasiya edirlər. Yoxdur bizdə belə şeyler. Deyirsən, ya qulaq ardına vururlar, eşitmirlər. İndi Hüseyin müəllim deyir ki, təklif eləmişəm, nə qədər kobud cavab aldım. İnanın Hüseyin müəllim, ondan 10 qat artığını da biz eşidirik. Məsələn, çox belə eybəcər durumdur ki, ağrılı və eybəcər durumdur ki, çıxırsan şəhərə, baxırsan ki, qarşımı kəsirlər. Bir əlində kağız tutub, mən Qarabağ qazisiyəm və yaxud da ki, mən şikəstəm, əliləm, yardım eləyim. Yəni, bu Azərbaycan adına yaraşarmı bu? Ağa biz danışanda deyirik bizim müzəffər ordumuz, bizim qalib ordumuz, bəli qürur duyuruq. Amma qalib ordunun, müzəffər ordunun dünənləri ayaqda duran əskərinin bu qazi vəziyyətində bu hala salmağa əvvəl sənin ixtiyarın yoxdur vəzifə adamı.
Heç bir ixtiyarın yoxdur. Sən bunun məsuliyyətini daşımalısan. İkincisi də sizin vicdanınız var mı? Bax buradan sual edirəm. Vicdanınız var mı? Qaldı ki biz nə etməliyik? Rüfət bəy, biz sizlərin sayəsində, bax belə kanalların, belə verilişlərin sayəsində, eləcə də mətbuat vasitəsilə əlimizə düşən fürsətlərdən istifadə edib biz bunları belə deyək də məsuliyyətə mi cəlb eləməliyik deyək və yəni onlar boyunlarını qaçırdırlarsa, məsuliyyətdən qaçırlarsa, biz onların yaxasından əl çəkməli deyilik. Səsimizi var olduqca daha gürdan demeli ki eşitsinler. Bayağı dediğim misal bir de tekrar edeceğim. Sen hansı ihtiyardan, hansı meneviyatla bir kişi amputasya olunmuş artık 10 yıl amputasya olunmuş adama deysen ki yok aç ben bir de bakım. Veyahut da ki ben çok üzül istedim. Ben bunlar faktları ben bildiğime göre bunları böyle emosiyonla deyirəm. Veyahut da ki Azerbaycan'da böyle bir merkez var, Berpa Merkezi. Möhkəm orada alver gedir Rüfət bəy. Möhkəm alver gedir. Məsələn, kimin adamı varsa, kim orada biraz haqq verəcəksə, səni göndərəcəklər deyək ki, Türkiyəyə, Antalya, ora, bura, İtaliyaya qədər. Ged yayda istirahət elə, yaz aylarında istirahət elə. Həm istirahət elə, həm də müalicə al. Yox, sənin imkanın yoxdursa, sən bunların bir papağın altından keçə bilməyəcəksənsə, qal. 5 il, 10 il qal. Baxırsan ki, eyni adamlar gedir ama kimin imkanı yoxdursa, belə deyək də, adamı yoxdursa qalır. Bu qaziyə bu belə münasibətmi olar? Yani Yəni yenə də bizde deyirəm, sahər biz bu idi ki, hakimiyet sinəsinə döyürdü ki, qazilərimizə yetişirik. Deməli, əgər problem varsa, deməli bu problem kökündən həll olunmayıb. Əgər qazinin anası intihar eləməyə qalxırsa, yəni bu məsələ ilə bağlı əlaqədar qurumlar mən başa düşə bilmirəm, hansı vicdanı hisslərə sahiblər. Niyə qazinin anası intihara qalxmalıdır? Bu soru sualsız. Sual qazinin anasına verilməli deyil. O məsələ ilə bağlı olan qurumlara verilməlidir. Vəfa xanım, Türkiyədə müalicə alan qazinin anasından söhbət gedirdi de değil mi? Bəli. Dəhşətdir, yəni yer şeydən. Gəlin belə eləyək, əziz dostlar, bunun bir ictimai müzakirəsini eləyirik. Biz bu mövzuya yenə qayıdacağıq. Amma təkliflərimizi verək, nə etməliyik? Vəfa xanım, sizlə davam eləyək, sonra yenə Hüseyin bəy desin. Sonra zaman qalsa yenə də Jale xanımın təkliflərini eşidəcəyik sonda. Nə etməliyik? Bax, nə eləyək? Bizim əlimizdən bu məsələnin ictimailəşdirilməsi gəlir. Media olaraq əlaqədar qurum var. Yaşat fondu yaratdılar. Yaşat fondu neyle məşğuldur? Mən bilmirəm şəxsən. Ama onu bilirəm ki, adamlar yerlerde kifayet eder. Onlara pul yığılır o fonda. O Azerbaycan'da bir fond yaratmışlar, koronavirüsle mübarizə fondu. Sonra o fondun sahibi dağıldı. Orada 160 milyondan artıq vəsait de bilinmədi necə oldu. Mən qorxuram ki, bunun da taleyi ilə ola. Buyurun Vəfa xanım, sizi eşidək. Yaşat fondu haqqında ümumiyyətcə bir şey danışmaq da istəmirəm. Adı Yaşat olduğu üçün amma nəyi yaşatır o da bəlli deyil. Yəni gerçekten de. Mövzularımız qazi olduğu üçün bu Yaşat fondu heç bir şeyin qarşılığını vermir. Sadəcə qazilərimiz gördüyü müalicələrin pulu ödənilir. Və dediyim kimi o 200 dolar mənim çox nervlərimə toxunur o məsələ. Və sadəcə 200 dolar pul verilir, gedir. Onun dışında bu qazi yatarkənə, durarkənə, psixolojisi necədir, maneviyyatı necədir, bununla ilgili heç bir maraqlanmaq yoxdur. Mən təklif edirəm ki, kəşke Azərbaycanda bir komitə qurulsun, onun daxilində də qaynar xətt oluşturulsun. Çünki qazilərimiz, yəni bu bir il, 2 il müalicə almaqla onların o psixolojisi bərpa olunacaq deyil. Bəlkə də fiziki məhdudiyyət devamlı qalacaqdır bir əl arabasında ya da protezlə. Hərəkətlərini devam etdirəcəklər, amma psixologiyanı düzəltmək çox uzun illəri onların əlindən alacaq. Onun üçün onlara ruhları narahat olduğu zaman, psixolojiler bozulduğu zaman qaynar xətt diye bir xətt yaranılsa ki, mən özümü pis hiss edirəm, özümdə deyiləm, evdə konflikt yaranıb. Yani Ankara'da da biz birisi Hüseyin Bey gördük, aynanı qırmağa çalışan, dağıtmağa çalışan çok belə sıxıntılar geçirən qazilərimiz oldu. Anında telefonla müraciət edib yanına bir
yardımcının gelinmesi sağlanması lazım. Daha sonra bu bir komite kurulduğu zaman bunların təhsilinden ilgili düzdür. Bəzisinin yaşı keçib artık təhsil yaşı, ama bir sənət öğrenme, yani gelecekte evlenecekleri zaman evlerinin bir çörek pulu götüreceği bir sistem kurulacağı şekilde bir təhsil sistemi qurulsun. O sənət ola bilir ya da başka bir aşçılıq mı, nə mi? Onların edebileceği bir sistem qurulsa, daima onların ya da o əlil evde hiçbir şey eləyə bilmir. Yani telefonla zəng edib o komitədən, mən evimde təmizliyə ihtiyacım var, təmizlikçi göndərin. Ya da markete gedə bilmirəm, bir yardımcı göndərin, məni market alışverişi eləyib gətirsin. Ki Türkiye'de o sistem var, Azerbaycan'da yoxdur. Çok önemli şeylerdi. Onları minimum sıkıntılarını minimuma indirecek bir komite kurulması lazım. Ki bunun da başında komite kurulsa belə, Rüfət Bey, bunun altını çizerek söyleyeyim, o kurumun, o komitenin başına vicdan eksikliği, merhamet duygusu olmayan bir insan gelirse o komitenin anlamı kalmaz. Yani onun bir mənası yoktu. O kurumun başında duran insan çok önemlidir. Gerçekten de bu Yaşat Fondu da bak onun için, bura Türkiye'de ilgilenen insanlar az da olsa merhameti, vicdanı yaxşı olsaydı, onların buradaki vəziyyəti bir ayrıcı olur. Çünkü buradaki Yaşat Fondu Azerbaycan'daki devlet kurumuna ele bir məruzələr edir ki, her şey dört dörtlüktür, yüksek səviyyədir. Maalesef ele değil yani. Yüksek səviyyədir ki, mən inanmıram ki bizim Cənab Prezidentimiz bu mövzuları bilsə ona duyarsız qalar. Çünkü mən elə hiss edirəm ki, gerçekten buradaki mövzuları dört dörtlük kimi aktarırlar Azerbaycan'a. Onlar da deyirlər, hə, qazilərimiz orada lüks xəstəxanalarda müalicə göndərirlər. Yani mövzunun sadece material tərəfinə baxırlar ki, bu da maalesef çok düşük, çok aşağı səviyyədə tedarik. Ki düşünün, burada Suriye'den gelen gazilerin durumu bizim Azerbaycan gazilerinin çok kat kat yaxşıdır. Bak bunu eminlikle söyleyeyim. O Suriye'den gelen gazilere Lübnan'da, Kuveyt'te, Katar'da yaşayan Müslümanlar o kadar güzel destek verirler ki, yani odalarına her gün günde 3 öğün restorandan yemek gelir. Bizim gazilerin yemeklerini biz özümüz gittik gördük Hüseyin Bey. Küflenmiş göğertiyle yemek gelmiş. Bunu gazi nice yesin? Ne ter yesin? 3 günlük paketlenmiş streç filmli yemek. Ya bu gazi, ya siz onun baş tacı etmeniz lazım. Biz ona yalvarmalıyız ki, canım benim, sen başka ne istiyorsan, diyelim ki yesen de bu da yemesen de. Bu davranışlar belki de ince bir şeydi, belki de ehemmiyetsiz bir şeydi, ama inanın ki çok büyük ehemmiyeti var Ben bunların. düşünmürəm əhəmiyyətsiz bir şeydir. Çok önemli bir məsələdir. Ve Vəfa xanıma teşekkür ederim bu meseleleri kaldırdı. Devam edin, buyurun Vəfa xanım. Bəli. Yani onlarla ilgili çok meseleler var. Dediğim kimi bunların başında hakikaten merhamet hissi, vicdan hissi yüksek olan bir insan olsaydı, onların bu dəqiqə hiçbiri ne intihara teşebbüsüne məşğul olur ki, çok var ya Rüfət Bey, bunlar yani isimlerini elbette ki çekmek olmaz. Gazilerimizin çoxusu da bu şeylerin içerisinde olublar. Mən geçmişim yani keçen il de değil, daha sentyabr keçen il sayılır, bir neçə ay önce saat 3'te mən getdim klinikaya, çatdım Başakşehir'e. Xəstəxananı tamamıyla aynalara kadar qırılmışdı gazi tarafından. Adam psikolojisi kabul edemir. Biz onu qınaya da bilmərik ki niye bunu edirsən. Düzdür, o gazi ölüm için getmişti, ama bu ölüm için getmiş, bari onu değer deyir. Mən bari değerli bilim ya, protezini getirip verirler gazinin eline. Sonra o fon protezi düzelttirmişler büyük bir firma, Özsür firmasına. Özsür firmaya ödeme yapılmıyor ve Özsür firması deyir ki bize ödeme yapılmayıp da. Fond da deyir ki geri ver, Azerbaycan'da protez bərpa merkezinde düzelecek proteziniz. Protez bərpa mərkəzində de bilmirəm, yani belki soruşmuş olarsınız oradaki protezler, yani ben illerce istifade ettiğim için Çin işkencesi gibi bir Gerçekten şeydi. utanmırlar mı Gazi ile bu cür rəftar etmeye? Siz haklı dediniz. Elini vicdanın üstüne koyan memur bunu eləməz. Bizde siyasi problemler çoxdur. Bizde iqtisadi problemler çoxdur. İctimai münasibetlerde çok ciddi problem. Ama da bu kadar mən düşünmürdüm ki, hiç olmasa bu Gazi'ye, indi şehit ailelerinin durumu bellidir. Onların acısını hiç şeyden bərpa eləmiyor. Bu gaziler hayatlarını, belə deyək de, yarımcan halda devam etmək məcburiyyətindədir. Ben. Olmaz ay belə. Mən gerçekten mi sözün durduğu yerdi. Mən təşəkkür edirəm Vəfa xanıma bu faktları açıqladığı üçün.
Buyurun devam edin. Sonra təxminən bir 10-12 dəqiqə vaxtımıza qalıb hər birimiz bu vaxtdan öz təkliflərimizi irəli sürəcəyik. Vəfa xanım, elə təkliflərinizin davamında sizi eşitmək maraqlı olardı. Nə eləyək, nə iş görək? Yenə deyirəm, yenə təkrar edirəm ki, biz bu məsələni ictimailəşdirməyi öz missiyamız bilirik. Bax siz nə təklif edirsiniz əlaqədar Rüşvət bəy, qurumlara? mən daima onlarla bərabər olduğuma görə, yəni direkt mənim birinci məsələ onların psixologiyasıdır. Bu beyin sakin olmadığı sürece, onlar öz əlilliklərini beyinlərində, düşüncələrini qəbul etmədiyi sürece, onlara altından evlər, qızıldan evlər də, yatlar da düzəltsək heç bir mənası yoxdur. Çünki gerçekten de mənəviyyatları son derece aşağı səviyyədə, psixologiyalarda çökmüş səviyyədədir. Ne Bizim yazık. Hüseyin Bey'le beraber burada Üsküdar Üniversitesi ile bağlı bir projemiz var. Daha yani en kısa zamanda inşallah gerçekleştireceğiz. Psixologiyaların düzelmesi bu çok önemlidir ki bu uzun iller aparacaktı. Daha sonra da bir komite mutlaka kurulmalı değil. Yani ben erze yazım, erzem geçsin, harasa gelsin öyle değil. Bu Evet. gazinin sisteme adı familyası girdiği zaman bilinsin ki haftanın 2 günü bunun evine temizlikçi gitmelidir. Haftanın 1 günü bu rehabilitasyona gitmelidir. İşte haftanın belli günlerini evine pazarlığı gitmelidir. Ayın mesela 3 ayda bir sanatoriye gitmelidir. Bu hasta hakkında bu gazi özü müracaat edemesin. O gazi hakkında bir komite kurulsun. Her gazi hakkında geniş malumat verilsin. Onun ihtiyaçları da orada sistemli olarak gitsin ki gazi bir telefon açtığında memur, o kaynar hattı yerleşen memur bilsin ki bu gazinin bugün bu ihtiyacı var. Day Evet. erze yaz, kimse gelsin kapımda dursun. Yok ben gedim hansı komitenin kapısında durun. Bunlar Acaba olacak olmasın. mı böyle bir şey? Acaba mümkündür mü? Çünkü Türkiye'de değersiz var. Azerbaycan'da bu mümkündür mü? Hüseyin Bey, necə Azerbaycan düşünüyorsunuz? Bunu gerçekleştirme mümkündür mü? Vefa Hanım, siz Rüfet əlavənizi deyin, sonra Hüseyin Bey'e eşidək. Bey, Azerbaycan'ın maddi olarak gücü var yeterince. Türkiye'den daha da çok gücü var. Bak ben buna eminlikle diyorum. Burada mövzu sadece vicdanlı memur, Vicdan merhamet meselesi. hissi yüksek Aydındır. olan bir kişi olması lazım. Aydındır. Buyurun Hüseyin Bey. Sizin de əlavənizi. Rüfət müəllim, əgər biz bak texnologiyanın belə bir imkanından biz Bakı ilə Türkiye, Bursa, İstanbul əgər belə bir canlı bağlantı qurup bir-birimizin səsimizi eşidib, dərdimizi eşidə biliriksə, niye mesela için gazilerimizin orada sesini eşitmek çok mu zor? Ha benim sesimi eşitiz, ha oradan gazinin. Çok güzel, aktüel bir mevzu. Belki de indi değil, geç de olsa olsun, geç de olsa. Böyle bir canlı bağlantıyla biz onsuz da tez tez gediriyi Vefa Hanım'dan. Təsəvvür edin Vəfa xanım o şəkildə o iki ayağı olmaya, özür istəyirəm sonsuz, iki ayağı olmaya həftə biz araya gedirik. Bəlkə də o qazilərimiz anasına mı, həkimə mi demədiyi, istəyə bilmədiyi Vəfa xanıma deyir və yaxud da mənə deyir ki, bu olsun. Sevinerek bu işi özümüzün borcumuz hesap ederek bu işi yerine getiririk. Yani aktual olarak birbaşa gazilerimizin o romatem hastanesinde veya da bir başka hastanesinden birbaşa oraya gidince bak böyle bir canlı bağlantı da eleme Mən birbaşa. sizden Hüseyin Bey, sizden de Vefa Hanım'dan da xahiş edeceğim ki növbəti canlı bağlantımızı birbaşa qazilərin özündən eləyək sizin iştirakınızla. Eğer bu fiziki cəhətdən veya da texniki cəhətdən sizin için problem olmazsa, qoy qazilərimizi qoy Azərbaycan eşitsin, qoy onların öz dilindən eşitsin. Mən bilirəm ki Vefa Hanım da Hüseyin Bey de orada yaşayan qazilərdən daim təmasdadırlar, onların sözlerini deyirlər. Bir de qazilərin öz durumlarını eşidək. Son gelip çattık. Son 5-6 dakikada. Ben istedim Şale Hanım sonda sizi de işitmek. Zaman olsa Vefa Hanım ve Hüseyin Bey de işiteceğiz sonda. Teşekkür ederim. Teşekkür ederim. Teklif dediniz. Aslında gazilerimizin, şehit ailelerimizin probleminle bağlı döyülecek kapılar var. Ele yarattılar Yaşat Fondunu. Ancak onun başında kim durur?
Söhbət ondan gedir. Sabah da yaradak hansı bir komite, hansı bir təşkilat, amma onun başında duracaq adam kim olacaq? Adamlar kim olacaq? Söz konusu bu. Məsələ burasındadır. Və bu günləri əlini ürəyinə qoyub vətənini sevən insanlar düşünməlidirlər ki, siz bu cür münasibətlə, buna münasibət demək mümkündürsə, siz sabahları bizim vətənimizi qoruya əskərlərimizin, belə deyək də, ümidini, onların hərbiyə olan sevgisini, vətəni qorumaq sevgisini öldürürsünüz. Və valideynlər artıq başlayacaqlar. Artıq mən neçəsini eşitmişəm, deyir, dünya dağlı evladımı qoymaram, getsin. Niyə? Çünki deyir, gözümün qabağında can verir, şikəst olub, bu olub, o olub, döyəcəyim bir qapı yox, cavab alacağım bir qapı yox. Yəni, dövlətin əslində və ordunun sarsılması deməkdir bu cür münasibət. Bax, o adamlar buna gətirib çıxardır. Bunu onlara başa salmaq lazımdır. Mən də deyirəm, yaransın, necə ki indi COVID pasportunun sistemə salıblar, sənin adını, soyadını görən kimi vurur oradan çıxır, hə, filan kəsin, vaksini var yoxsa yox. Belə də olmalıdır. O qazilərin adı bir bazada olmalıdır. Elektron baza yerləşdirilməlidir. Onlar knopkanı basan kimi həmən onların Ben lazım olan ehtiyacları ödəniləsi problemlər həll olunmalıdır. Yenə də deyirəm, nə qədər komitə yaratsaq da başında vicdanlı adamlar olmasa bu mümkün deyil. biraz farklı düşünürüm. Yani sistem problemlerdir Şüale Hanım. Ve bu sistematik halle olunmalıdır. Sistemde eğer bizim deputatlarımızın durumunu görürsünüz. Uşaq pulu ilə bağlı deyir ki, biri belə deyir. Yani ben düşünürüm ki, problem daha derindedir. Çok təəssüflər olsun ki. Təəssüflər olsun biz canlı yayının sonuna yaxınlaşırıq. Sonda Vəfa xanımın və Hüseyin bəyin fikirlərini hərəsi bir 2 dəqiqə olmaqla eşidə bilər. Buyurun Vəfa xanım. Gerçekten de mövzu çok derin ve uzun mövzudur. Ne kadar danışsak o kadar da azdı. Ümit varım ki sizin de verilişinin diğer medya mensuplarının bu mövzuyu abartmakla gerçek bir hava çevrilmiş olar. Ümit varıq. Biz elimizden geldiği kadarıyla mən olum, Hüseyin Bey olsun ve bu Türkiye'de yaşayan xeyirxah Azerbaycanlılar olsun. Elimizden gelen bir şeyler edirik. Ama bu sistemli bir hala gelmediği sürece nəticəsi olmayacaq. Bir yerdə oxumuşdum, deyir, bir insana ehtiyac sahibinə balıq verməkdənsə balıq tutmağı öyrətmək lazımdır. Bunlara daimi bir şey aparıb verməklə, yanlarını ziyaret etmək de bir hal dəyişmir. Bunların həyatını düzənə sokmaq lazımdır. Gerçekten de o psixoloji krizin içərisindən çıxacaq bir sistem lazımdır. O da bizim əlimizdə deyil. Yəni biz ancaq təklif edə bilərik. O da bizim devletimizin dırnaqarası çalışmayan milletvekillerimize aitti. Yani en azı bir denesi çıksın ya. Yani bunu yani bu kadar da değil. Yani bence bir tane vicdanlı bir milletvekili çıkıp da bunu mecliste ileri sürebilir bu teklifi. İnşallah gözleyek. Gözleyek. Hüseyin Bey de işitek. Hüseyin Bey buyurun. Eğer mümkün olsaydı ki o gazilerin önceki halları nece olurdu, Vəfa xanımın onlarla ilgiləndikdən sonra onlar necə olubdu? Əgər bunu mümkün olsaydı, mənim söyləməyim ayrı, onların qazilərin özləri və yaxud da anası və yaxud da atası, onların diliyle keşke xalqımız bunu eşidəydi ki, Vəfa xanımın o ilgisi belki de hiçbir həkimin və yaxud da ne bileyim məlhəmin eləmədiyi faydanı Vəfa xanımın ilgisi eləyibdir bu iş. Ona görə mən öncəliklə tekrar həm sizlere belə bir aktual mövzunu gündeme getirdiğiniz için ve sizin vasitənizle bütün xalqımız da duysun, Vəfa xanım elə bir misya, elə bir iş görüb ki onu gazilerimizin öz dilini mən söyləməm. Yanlış olur. Onların sesi olacağı Hüseyin Bey. Yakın Lütfen. vaxtlarda ben sizden de Vəfa Hanım'dan da xahiş edirəm ki gazilerin birbaşa bağlantısını təşkil edək. Onların sesi olmaq gururdur. Onların sesi olmaq şərəfdir bizə. Vəfa Hanım'a təşəkkür edirəm bu çabalarına görə. Özü fiziki cəhətdən problem yaşasa da
Gerçekten gazilerimizi o şekilde her cihetten destek oldu. Çok teessüfler olsun ki biz bu problem hakkında danışırız. Çok teessüfler olsun ki bizim gazilerimiz o problemi yaşıyorlar. Onların sayı 25 de olabilir, 5 de olabilir, 100 de olabilir. Ben mesela İstanbul'da ne kadar gazilerimizle görüştüm. Herhalde imkan olmadı onlardan daha yakından görüşmeye. Sağ olun ki siz onların yanındasınız. Ve düşünün bu mevzuya yine kaydacıyız. Her üçünüze, hürmetli Jale Hanım'a, Vefa Hanım'a, Hüseyin Bey'e teşekkür ederim. Ve canlı bağlantımızı burada bitiririm ve buradan sizin dilinizden ve gazilerimizin diline alakadar kurumlara müracaat edilir ki bu meselelerin kifayet kadar daha geniş miqyasda içtimailəşdirilməsinə qədər bu problemi həll edin. Biz yalnız bu məsələni içtimailəşdirəcəyik. Yəni, qazinin problemi varsa, o həll olunmalıdır. Şəhid ailəsinin problemi varsa, o həll olunmalıdır. Yoxsa gedib cəmaatdan 3 manat, 5 manat pul toplamaqla qazi şəhid ailəsinin problemi həll olunmur. Qazilərimiz Türkiyədə, qardaş ölkədə böyük qonaqpərvərliklə qarşılanıblar. Orada Vəfa xanım kimi bacılarımız var, Hüseyin Bey kimi qardaşlarımız var. Ama bu demək deyil ki, dövlət öz qayğısını onlardan çəkməlidir. Sağ olun, sağlıqla qalın, Tanrı vətənimizi, Tanrı millətimizi qorusun, Tanrı şəhidlərimizin ruhunu şad eləsin, qazilərimizə can sağlığı diləyirik, bu canlı bağlantını burada nöqtələyirik. Sağ olun, sağlıqla qalın. Sağ olasın. Bütün Azerbaycan'a salamlar olsun. Şahsınızda. Sağ Sağ olun, var olasın. olun. Sağ olun. Teşekkürler.